Azərqaz İstehsalat Birliği yanında İctimai Şuranın seçkilərinə start verilib. Seçkilər səhər saat 11-də başlayıb və saat 16-ya dək davam edəcək. Dövlət təşkilatlarında, publik qurumlarda, o cümlədən də dövlətin payının çox olduğu istehsalat müəssisələrinin yanında ictimai şuralar yaradılıb. İctimai şuralar mahiyyəti ondan ibarətdir ki, həmin ictimai şuralar 2 il ərzində həmin qurumun fəaliyyətini ictimai nəzarəti həyata keçirir. O cümlədən ictimaiyyətdən gələn belə deyək ki, müraciətlərə də baxır. Və bu günlərim Azərqaz İstehsalat Birliyinin nəzdində yaradılacaq ictimai şura ilə bağlı seçki həyata keçirilir. Bugünkü günə bizə 17 nəfər namizəd qeydiyyatdan keçib müraciət eləmişdi və onların seçilməsi üçün də 71 nəfər seçici müraciət edibdir. Namizədlər arasında ölkənin ictimai həyatında kifayət qədər nüfuzlu olan tanınmış Vətəndaş Cəmiyyəti İnstitutu və media nümayəndələri yer alır. Qeyd edək ki, seçki prosesinə bu ilin fevral ayının 16-dan başlanılıb. İctimai şuraya üzv olmaq istəyən namizədlərin qeydiyyatı martın 19-una qədər davam edib. Ümumilikdə Azərqaz İstehsalat Birliyi yanında ictimai şuraya 11 üzv yerinə 17 namizəd irəli sürülüb. Sonrakı mərhələdə səsvermə prosesində təmsilçilərin iştirak etməsini istəyən Vətəndaş Cəmiyyəti İnstitutunun nümayəndələrinin qeydiyyatı aparılıb və hazırda 71 nəfər səsvermə hüququ əldə edib. Seçiləcək ictimai şura məşvərətçi bir təsisat olmaqla birliyin işində ortalığa çıxa biləcək hər hansı çətinliklər, abonentlərin narazılığının dərhal müzakirə olunması, problemlərin tez bir zamanda həll edilməsi üçün vacib rol oynayacaq.